İndi sizi qurduğumuz, dirçəltdiyimiz yurt yerlərindən birinə aparacağıq. Onu çox vaxt İsveçrə ilə müqayisə edirlər, amma o bizim Kəlbəcərimizdir. Havası ilə, suyu ilə, daşı torpağı ilə bənzərsiz məkan. Təbiətinə görə yəqin ki, onu bu dünyanın cənnəti adlandırmaq olar. Kəlbəcər bugün sıfırdan qurulan həyatın ən gözəl nümunələrindəndir. Bir tərəfdə dağılmış evlər işğalın izlərini saxlayır. Digər tərəfdə yenidən tikilən binalar gözəlliyinə gözəllik qatır. Burada uşaqların sevinç səsi, yaşlıların nəfəsi, gecə-gündüz işləyən insanların alın təri bir-birinə qarışıb. Beləliklə, havası təmiz, suyu məlhəm, dağları əzəmətli, qayaları vahiməli, mənim ata yurdum Kəlbəcərdəyik. Şücaət, neyləyək, bax belə baxdı. Darıxma, hər şeyə həll edən vaxtı. Bir gün gülə-gülə qayıdacaqdı, ağlaya-ağlaya köçən Kəlbəcər. Tanınmış Kəlbəcərli şair Şücaətin şeirindən bir misra. Çarəsizlik də var, ümid də. Kəlbəcərin bəxtinə düşən 27 illik düyün 6 il əvvəl açıldı. İllərin ayrılığı artıq Kəlbəcərlilər üçün suala çevrilib. Bir tərəfdə qayalara dəyə baxan Tərtər çayı, digər tərəfdə yaşlı örpəyə bürünüb vüqarla dayanan dağlar. Hava kimi hisslər də burada tez-tez dəyişir. Təbiətin gözəlliyinə baxıb heyran da qalırsan, yarımçıq qalan ömürləri yada salıb kədərlənirsən də. Dağıntıların arasından keçib Kiçik İsveçrə adlandırılan o füsunkar məkana doğru irəliləyirik. Bura Kəlbəcərdir. Uzun illər səssizliyə məhkum edilmiş, ümidini itirməyib gözü həmişə yollarda qalan, dağların arxasından doğacaq günəşi gözləyən məğrur yurdumuz. 27 il boyunca güllə izi alan, qanla sulanan bu torpaqlarda indi al-lalələr bitir. 6 il əvvələ qədər Kəlbəcərə gedən yollarımız məhduduydu. Amma keçilməz dağların köksünü yarıb tunellər açdıq. Kələkötür cığırlara asfaltlayıb hamar yollara çevirdik. Bura böyük qaydışın yoludur. Nəhayət 7 saatlıq yoldan sonra mənzil başına çatdıq. Bizi yol boyu izləyən qızmar günəşi burada yağış əvəzlədi. Cəmi 27 dəqiqə çəkdi. Eyni ilə 27 il kimi. Qara buludlar dağıldı, günəş yenidən parladı. Kəlbəcər keçmişi dağınıq, gələcəyi isə İsveçrə kimidir. Sıfırdan dağların qoynunda yenidən qurulur. Kəlbəcərin iqliminə baxanda adam başa düşür ki, burada sıradan ev tiksən, qışda divarlar da səndən şikayət eləyər. Bura elə yerdir ki, səhər qısa qol köynəklə çıxır, axşam üşüyüb gödəkçə axtarırsan. Kəlbəcər şəhəri 1600 metr yüksəklikdə yerləşir. Bu səbəbdən də burada tikinti xüsusi qaydalarına aparılmalıydı. Çünki iqlimi dəyişkəndir, qışı çox sərt və qarlı keçir. Buna görə də Kəlbəcərdə İsveçrə tipli binaların tikintisinə üstünlük verildi. Kimisinin evinin eyvanı dağlara, kimisininki isə yenidən qurma işlərinə açılır. Əvvəl biz məhlə evində qalırdıq, qaçqın köçməmişdən əvvəl. Amma indi Allah'a şükür gözəl binalar tikilibdir. İşıq həmən belə deyək də, işığımız var idi. Onda Ağdamdan gəldi. İndi zaten Kəlbəcər özü istehsal edir işığı. Vallahi rayonda da, Zarədə yaşayırdım, yaxşı şəraitim var idi. Çox gözəl, çox imkanlı idi. İndi də gəlmişik burada da, şükür yenə burada da yaxşı. Bugün hər binanın eyvanından, qarşısından gülüş səsləri gəlir. Kəlbəcərdə illərin sükutu pozulub. Biz əvvəl Gəncədən gəlmişik. Amma mən Franı Gəncədən daha çox sevirəm. Çünki burada uşaqlarla həmişə top oynayır. Mən əvvəl Bakıda qalırdım. Mən atam Kəlbəcərli olduğu üçün biz bura gəlmişik. Bura çox qəşəngdir, vətənimizə ehtiyə bura xoşuma gəlir. Burada hamı tələsir. Körpəsi qucağında ayaq yalın çıxan valideynləri indi avtomobilinin qarşısına qaçan doğmaları qarşılayır. Mənim 21 yaşım var idi.
Mənim qucağımda bir körpə uşağım var idi, 6 aylıq. Biz 3 gün Murovda qaldıq. 3 gün ərzində mən o uşağa qar suyu yedizdirirdim. Həmin qucağımda 6 aylıq gedən uşağa ən birinci Kəlbəcərə köçəndə həmin uşağa ev verdilər. Bu torpaqlar üçün, bu vətən üçün həddindən artıq darıxmışdıq, burnumuzun ucu göynürdü. Hal-hazırda təqaüdçüyəm mən. Çıxırıq, gəzirik, təbiətə bir daha nəzər salırıq. Torpağımız çox gözəldir bizim. Bizim torpağımızın əvəzi yoxdur. Gəlmişik, çox məmnunuq. Yaşayış binaları ilə yanaşı Kəlbəcərdə yeni məktəb də tikilir. Bellərində çantası məktəbə qaçan uşaqlar yeni sinif otaqlarını nəfəsləri ilə isidəcəklər. Mən şagirdlik həyatımı burada yaşamamışam. Amma çox sevinirəm ki, Kəlbəcərli uşaqlara, şagirdlərimə burada təhsil verə bilirəm. Kəlbəcər sadəcə Böyük Qayıdış kitabının bir səhifəsidir. Bugün işğaldan azad olunmuş bütün torpaqlar yenidən qurulur. Bu yenidən qurma işləri qürurla dünyaya bəyan olunur. Beynəlxalq şəhərsalma forumunda olduğu kimi. Artıq 5 il ərzində çəkdiyimiz tunellərin uzunluğu 70 kilometrdir. Digər 5-i də tikiləcək. 500 körpüdən 435-i inşa olunub. Bununla yanaşı elektrik stansiyaları, su təchizatı kəmərləri, su anbarları, evlər, məktəblər, xəstəxanalar, 3 beynəlxalq hava limanı tikilib, dəmir yolları çəkilib. Deyirlər insan atasız, anasız yetim qalar. Bəs yurdsuz, öz evlərindən ayrı düşən insanlar 30 ildən artıqdır ki, bu mənəvi yetimliyin ağrısını yaşayırdılar. Lakin bugün mənzərə tamamilə fərqlidir. Sönmüş ocaqlar alovlanır, yurt həsrəti vüsala çevrilir. Avı bülbül, qəfəsindən uç indi, dünyamı gəz, ürəyini aç indi, Qarabağ çöllərinə sat indi, sən indi azadsan. Azadsan vətən. Kəlbəcərin balaca sakininin dediyi kimi, vətən, bugün sən azadsan. Qarabağ və Şərqi Zəngəzur bugün yenidən dirçəlir, yeni nəfəs alır. Bu dağlardakı duman artıq kədər yox, yeni bir dövrün astanasıdır. O dumana daha yaxın olmaq üçün daha 1000 metr yüksəkliyə qalxacağıq, Zar kəndinə. Ermənistanla sərhəd bu kəndlə bağlı təəssüratlarımızı növbəti proqramımızda bölüşəcəyik.